Kürtüşün əməli, bu günahının sakini əməli üçün mənzinin sakiniyəm. Ümumiyyətcə, bu zıx seçicilərindən ki, siz gözləyirsiniz ki, seçsinlər. Biz sizi seçdik, okey, oldu mu? Siz olduz millət vəkili, bizim belə götürək, Milli Məclisdə nümayəndəmiz olduz. Sevə-sevə, niyə də səs verməyik? Siz nəyəcəksiniz bizə? Bilirsiniz, söhbət puldan üzr istəyirəm getməyə, söhbət mən ərazini belə düzəldəcəm, ağaclar filan. Təbii ki, bu müəyyən maliyyəyə söykənən, təbii ki, müəyyən qurumlara söykənən, bundan qabal məsələlər var. Bundan qabal məsələlər insanların konstitusiyon, mülkiyyətlə əlaqədar konstitusiyon hüquqlarının pozulması ilk öncə, hər şeydən əvvəl. Bakı şəhəri ərazisində bilirsiniz ki, uzun müddətdir artıq sürüşmələr aktivdir və Zığ qəsəbəsi, Zığ kəndi həmənki sürüşmə zolağında tərtib olunmuş xəritədə birinci yerdədir. Yəqin bunu bilirsiniz, Ekologiya Tərbi Sərhətlər Nazirinin rəsmi bu açıqlamasıdır. Bundan əlavə, ümumiyyətcə, ərazidə başqa problemlər də var. Burada vəhdət var. Məsəl üçün, neft buruqları, cəmaatın yaşadığı yer, axıralan çirkab sular, ekoloji problemlər və təbii ki, bizim də sürüşmədə bir ekoloji problemdir. Və təbii ki, artıq ondan sonra uzaq yeri xırda problemlər. Nəqliyyatdır, sosial problemlərdir. Bu istiqamətdə sizin görəcəyiniz işləri bilmək istəyirik. Çox sağ olun. Bu barəsində bizə məlumat verdiniz və bizim buradakı dostlarımız bizi artıq bir neçə gün əvvəl çağırmışdılar ki, burada binanın sürüşmə zonasıdır və bina təhlükəli vəziyyətdədir. Binanın zirzəmisində su var, eyni zamanda sürüşmə yol boyu hiss olunur. Eyni zamanda kanalizasiya sistemində problem var, həyət evlərinin kanalizasiya sistemi binanın həyətinə qədər gəlir. Yəni, antisanitari bir vəziyyətdir. Burada tək məsələ sosial-iqtisadi məsələ deyil, eyni zamanda dediyiniz kimi mülkiyyət hüququ məsələsidir. Bu ərazi sürüşmə zonasına aid olduğuna görə vətəndaşlara məxsus mülkiyyətlərin onları dövlət tərəfindən təhlükəsiz olaraq başqa əraziyə köçürülməsi mi deyək və yaxud sürüşmənin qarşısının alınması mı deyək, bununla bağlı ekoloji addımların atılması mı deyək, bunlar vacib məsələdir. Vətəndaşın mülkiyyəti eyni dəyərdə, eyni ölçüdə digər mülkiyyətlə əvəz edilməsi ilə bağlı dövlət proqramı olmalıdır. Yəni sizin burada siz müvafiq olaraq müəyyən yerə köçürülə bilərsiniz. Dövlət bununla bağlı proqram hazırlaya bilər və biz bunu təklif edə bilərik ki, məsəl üçün Zığda sürüşmə zonasıdır. Bu sayda vətəndaş var. Biz bunu eyni keyfiyyətdə, eyni ölçüdə digər mənzillə tikilib verilməsini təklif edə bilərik. Yəni çünki mülkiyyət hüququnun belə deyək dövlət ehtiyacı üçün alınması deyil bu, sırf ekoloji olaraq təhlükə vəziyyətində olduğuna görə burada planlı tədbirlər lazımdır. Biz burada proqramı təklif edə bilərik, eyni zamanda qanunvericiliyi, dəyişikliyi təklif edə bilərik və biz eyni zamanda burada alternativlər göstərə bilərik ki, Bakının digər sahələrində necə olmuşdur. Bir məntəqədə 500-dən 1500-ə qədər seçici qeydiyyatda olur bir seçki məntəqəsində. Səsvermə günü neçə faiz səsverməyə gəlir? Məsəl üçün, sizin məntəqədə təqribi bir rəqəm deyə bilərsiniz, faizlə və yaxud sayla. Bu dəfə inşallah çıxın. Belə götürək ki, bir dəfə seçkilərdə iştirak eləmişəm, aktiv baxmışam və ümumiyyətcə, Zığ kəndi və bu Zığ babu qəsəbəsi üzrə haradasa təqribən səhv eləmirəmsə 32% təşkil eləmişdir səsvermə. Bu da insanların artıq müəyyən məsələlərdə, müəyyən bilirsiniz, məsələlərə laqeyd yanaşması deyil, məmurlara inanmamağından irəli gəlir. Nəzərə alın ki, bura yeni məskunlaşma yeridir və burada körpü uşaqlar çoxdur. Bir baxın, nə qədər burada körpü uşaqlar var? Üçü mənimdir. Az yaşlı körpəklər üçü məndədir. Allah cəmi Azərbaycanın gələcəyini olan övladları saxlasın. Düzdür mü? 39-cu bina başını qoyub digər binanın üstünə. Arxadan evləri sökdülər ki, sürüşmədir, kanalizasiyası, çirkab sulaxdılan yeri yoxdur. Ona görə ki, amma elə deyil, burada qrunt sular var və bu köhnədən bilirlər ki, burada yer altı sular var. Bizim binanın arxasında 320 ədəd dərinliyi 12 metrliyi svay vuruldu. Xeyri olmadı, sürüşmə yenə davam edir, hal-hazırda köçürülən binanın yerində asfaltın üstünə çıxıb istinad divarları gedir. Və təmir, bir tərəfdən biz, mən vətəndaş kimi xalqımı da düşünürəm, dövlətimi də düşünürəm. 12 milyon manat 2005-ci ildən bura bu əraziyə xərc qoyulub, hanı? Bizlərin problemlərindən danışmırlar, ərazinin problemlərindən danışmırlar, ancaq ümumi qlobal məsələlərdən danışırlar. Amma heç vaxt yadından çıxartmaq olmaz ki, xırda məsələlər gələcəkdə qlobal məsələlərə çevrilir. O evlər hamısı bəhanədir. O evlərin çirkab suları heç vaxt bir şey eləməz. Zəhmət olmasa sürüşmə qeyd edin, bura baxın. Bura bir vaxtlar dümbələm düzüydü.
düz səhtə malik olan bir yer idi. Bax, görürsünüzmü? Elə bil vulkan olub. Asfalt asfalt düz çəkir. O tərəfə baxın. Görün necə qabarır əmələ gəlir. O divarın istinadını çəksəz, divar gəlib bu tərəfə. Bu ikinci istinad divarımızdır. Birinci istinad divarımız bir dənə çəkin ora arxadakı. O artıq uçmuşdur. Bu bizim ikinci istinad divarımızdır. Baxın qabarmaya. Mən yenə deyirəm, dövlət ümum dünya praktikasında sürüşmənin ancaq evakuasiya qismində qarşısını almaq üçün müəyyən qabaqlayıcı tədbirlər olur. Onun qabaqlamaq olmur. Və bu günləri Azərbaycan büdcəsi, Azərbaycan vətəndaşlarının vergisi, o ki gedir ki o büdcəyə, 15 milyondan çox ərazidə fakt üzrə danışıram, çünki burada dəfələrlə işlər görülüb. 15 milyondan çox pul qoyulubdur bura. Hansı ki 15 milyon pulu elə bina tikib və yaxud da cəmaatı kompensasiya verib köçürdə bilərlər. Və bugünkü günə qədər biz özümüzü üzrüşsəm laboratoriyada bir belə varlıq kimi hiss eləyirik, üstümüzü op taparırlar. Belə şeylər eləmək olmaz. Sizin səsinizə elə bilərik. Sizin dəstəyiniz güclü olmalıdır. Biz seçkidə sizin səsinizin həll edici olduğunu göstərməliyik. Məyin ki, müdaxiləsiz seçkini göstərməliyik. Biz onun üçün bizim sizə böyük dəstəyinizə ehtiyacımız var. Yəni, birlikdə olaq, yəni gücümüz bir olsun. Sadəcə vətəndaş olaraq aktiv olaq, vətəndaş olaraq biraz ayıq olaq. Hiss edək ki, hansı müdaxilə ola bilər və eyni zamanda nəticəyə də hazır olaq. Yəni, biz bunu tələb edirik. Saxtakarlıq olacaqsa, biz bunu həm hüquqi yolla, həm də siyasi yolla biz bunun qarşısını almağa qadir olmalıyıq. Biz buna eyni zamanda məqsədimizin də biri budur. Vətəndaşın səs verməsi nəticəni müəyyən eləsin, nəinki hər hansı bir müdaxilə. Bunu da mən sizdən gözləyirəm ki, birlikdə gedək səs verməyə. Sizə bir sualım var, Ziyamən. Əgər səsimiz kifayət qədər olmasa və siz seçilməsəniz, ərazi problemlərindən əlaqədar aktivist olaraq qalacaqsınızmı? Mən sizə bir şey deyim. Mən sizin yaşadığınız gündəlik problemlərlə eyni zamanda mən də yaşayıram. Öfsandakı həmin eyni yol problemidir, qışda sönən işıq problemidir, kanalizasiya problemidir. Yəni, mən də sizin kimi, adi insan kimi, yəni, Öfsanda yaşayan bunu gündəlik həyatımda hiss edirəm. Mənim fəaliyyətim də insan hüquq müdafiəçisiyəm və vətəndaşların hüquqlarını müxtəlif formalarda qoruyuruq, siz bilirsiniz. Eyni zamanda məhkəmə yolu ilə, advokasi yolu ilə, xarici təşkilatlarla, əlaqələr yolu ilə, eyni zamanda dövlət orqanları ilə, əlaqələr yolu ilə. Bunu mən seçildim, seçilmədim, bu artıq seçkidə məlum olacaqdır. Amma məqsədimiz dəyişməkdir. Məqsədimiz nəticəni dəyişməkdir xalqın səsi ilə, bizim səsimizlə dəyişməkdir. Seçilməsəm belə, mən yenə də həmin problemlərlə, mən yenə də gələcəm bura, yenə sizlə görüşəcəm və yenə bu problemi birlikdə müvafiq quruma çatdıracaq.